Martın 1-də start götürülən Xankəndi-Bakı ultramarafonunun ikinci mərhələsi başa çatıb. 32-36 nəfərin iştirakı ilə Yevlax şəhərindən start götürən ikinci mərhələ 84 kilometr məsafəni əhatə edərək Ucar şəhərində başa çatıb. 21 nəfər arasında finişə ilk çatan Ağa Əliyev olub. Qadınlar arasında isə Moldovalı Svetlana Şpliova ikinci mərhələni lider kimi yekunlaşdırıb. Qeyd eləyək ki, 5 mərhələdən ibarət ultramarafon ümumilikdə 380 kilometr məsafəni əhatə edir. Yarışa martın 5-də Bakıda yekun vurulacaq.